Los Angeles Ali Məhkəməsinin şəhid başkonsolumuz Kemal Alıkanı qətlə yetirən erməni terrorçu Hampik Sasunyanın azad edilməsini şiddətlə qınayırıq. ABŞ administrasiyasının bütün cəhətləri ilə dəyişdirilən bu ağır qərar ümumdünya qanunları və ədalət anlayışı ilə uyğun gəlmir. Kanal 13 xəbər verir ki, bu barədə Türkiyə Xarici İşlər Nazirliyinin yaydığı açıqlamada qeyd olunub. Kaliforniya qubernatoru Gavin Newsom'un bu qərardan apellyasiya şikayəti verməməsini hüquq çərçivəsindən kənar hərəkət kimi qiymətləndiririk, deyə məlumatda bildirilib. Xatırladaq ki, Türkiyə Respublikasının ABŞ-ın Los Angeles şəhərindəki başkonsulu Kemal Arıkan, erməni terrorçular Hampik Sasunyan və Krikor Saliba tərəfindən 28 yanvar 1982-ci ildə qətlə yetirilib. Saxlanılan Sasunyan ömürlük həbs cəzasına məhkum edilib. İstintaqdan yayına bilən Saliba isə həmin ildə Livandakı vətəndaş müharibəsində öldürüldüyü iddia edilib.